Şəmkirdə yük avtomobili dərə yaşıb. Hadisə gecə saatlarında Şəmkir-Gədəbəy yolunun Yasamal adlanan ərazisində qeydə alınıb. Belə ki, Şəmkir istiqamətində hərəkətdə olan KAMAZ markalı yük avtomobili idarə etmədən çıxaraq təxminən 70 metr dərəyə yuvarlanıb. Gördüyünüz kimi KAMAZ markalı yük avtomobili tamamilə yararsız çıxıb. Qəza zamanı sürücü və onun yanında olan sərnişinin xəsarət aldığı bildirilir. Qəzadan sonra geriyə bu görüntülər qalıb. Qəza zamanı sürücü və onun sərnişini xəsarət alaraq Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Xəsarət alanlar Gədəbəy rayon sakinləri 1989-cu il təvəllüdlü Röyal Məmmədov və 1986-cı il təvəllüdlü Orxan Məmmədovdur. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, İlşad Cəfər, Nəzrin Müşfiq qızı, APA TV.